Şaftalının müalicəvi xüsusiyyətləri. Şaftalının dadı da ləzzəti də hamımıza məlumdur. Yayda şaftalının özünü, digər fəsillərdə isə bu meyvədən hazırlanan məhsulları, mürəbbə, cim, kompot və s. iştahla yeyirik. Amma çoxumuz bilmirik ki, şəfalı xüsusiyyətlərə malik şaftalı meyvəsi kimi onun çiçəyindən, yarpaqlarından və çəyirdəyindən bir çox xəstəlikləri müalicəsində əvəzsiz təbii vasitə kimi istifadə etmək faydalıdır. Yüksək pəhrizlik xüsusiyyətlərə və zəngin kimyəvi tərkibə malik şaftalı meyvələri çox qədimdən şərq xalqlarının böyük dəyər verdiyi qiymətli meyvə bitkilərindəndir. Bu səbəbdən də ona İranda şahalı da deyilir. Meyvələrdə şəkərlər, pektin, selloza, C vitamini, həmçinin bir çox digər maddələr vardır. Eyni zamanda meyvədə 22 ədəd mineral element mövcuddur. Üzvi turşulardan alma, limon və şərab turşusu üstünlük təşkil edir. Meyvə lətində 18-ə qədər amin turşuları, ləpəsində 4,84, 56,88% yağ var. Bu yağdan yeməkdə istifadə etməklə yanaşı, həm də qulaq ağrıları zamanı sakitləşdirici vasitə kimi istifadə edilir. Şaftalı müalicə üçün necə istifadə olunur? Müalicə vasitəsi kimi şaftalının meyvələri, çiçəyi, toxumu və yarpaqları istifadə olunur. Şaftalı şişkinlik, anemiya, qusma əleyhinə, sidik qovucu, yumuşaq işlədici təsirli, həzmi asanlaşdıran, qara ciyərin işini yüngülləşdirir. Bədxasəli şişlər əleyhinə, orqanizmin müvazinətini artıran, qocalmanı ləngidən, profilaktiki vasitə kimi istifadə edilir. Şaftalı meyvələri və şirəsi ürək-damar xəstəlikləri, həmçinin ürək ritminin pozulması və ateroskleroz tənəffüs yollarının, qara ciyərin, öd kisəsinin, böyrəklərin xəstəliyi, qan azlığı, qəbizlik, aşağı turşuluqlu mədə xəstəliyi zamanı faydalıdır. Bu məqsədlə təzə meyvələrdən çəkilmiş şirə gündə 2-3 dəfə olmaqla yeməkdən yarım saat qabaq 2-də 1 stəkan içilir. Şaftalı meyvələrindən hazırlanmış kompot qara ciyər, böyrək, ürək damar xəstəliklərin müalicəsində məsləhət görülür. Piylənməyə qarşı şəkərsiz kompot faydalıdır. Şaftalı hansı xəstəliklər üçün tövsiyə olunur? Təzə çiçəkləri və çiçəklərdən çəkilmiş şirə, sidik qovucu və işlədici vasitə kimi istifadə olunur. Ağrıları sakitləşdirir, zərərli duzları kənarlaşdırır. Yarpaqlardan alınmış şirə revmatizm, gastrit, enterit, sklerodermiya və baş ağrıları, həmçinin qurd qovucu və işlədici kimi gündə 3-6 mg qəbul edilir. Təzə yarpaqlar yarasağaldıcı vasitə kimi yaraların üzərinə qoyulur. Xalq təbabətində yarpaq və çiçəklərdən hazırlanmış həlim və cövhər, şəkərli diabet xəstəliyinin müalicəsində sidik qovucu və qurd qovucu vasitə kimi istifadə olunur. Müalicəvi reseptlər: həlim hazırlamaq üçün qurudulmuş çiçəklərdən 3-4 qram götürüb üzərinə 150 mg qaynar su tökülür və 5 dəqiqə qaynadılır. Alınmış məhlul 2 saat müddətində soyudulur və süzüldükdən sonra ondan gündə 3 dəfə, yeməkdən 30 dəqiqə qabaq 50 mg içilir. Yarpaq şirəsi və yarpaq həlimi işlədici, aşağıda qeyd etdiyimiz kimi istifadə olunur. Revmatizm, baş ağrıları, gastroenterit, qızılca və diyetiz zamanı yaxşı qızardılmış şaftalı ləpəsi tam ovxalanaraq su ilə isladılır və uşaqların bədənində, üzündə olan səpkilərə sürtülür. Yarpaq həlimi hazırlamaq üçün bir xörək qaşığı miqdarında xırda doğranmış yarpaq üzərinə 250 mg qaynadılmış su tökülür. 5 dəqiqə müddətində su hamamında qaynadılır. 2 saat müddətində soyulduqdan sonra süzülür. Həlim gündə 4 dəfə, yeməkdən 20 dəqiqə qabaq içilir. Şaftalı toxumları yüksək qurd qovucu xüsusiyyətlərə malikdir. Toxum həlimi hazırlamaq üçün 3-7 ədəd quru toxum üzərinə 200 mg qaynadılmış su tökülür və sakit halda 5-7 dəqiqə qaynadılır. Alınmış məhlul soyulduqdan sonra gündə 3 dəfə, yeməyə 1 saat qalmış,
1/3 stəkan içilir.